Arzu. Arzu kimdi? Arzu... Bahar'ın kardeşinin yoldaşı. O Alpamsın. Gördü ki mem telefonum çok kasıp yanadı. Dedi sen kimi geçen kıza böyle telefon layık değil. Ona göre de o telefonu aldı ben. Axı biz iş yoldaşıyıq. Bir yerde işleyirik. Xatırımı çok istiyor. Özü deyir. Yaxşı kızsan. Yaxşı. Başa düştüm. Bəs üzük? Hə? Üzüyü de o verib. Üzüyü gördüm barmağında. Xoşuma geldi. Dedim... Ne geçen yüzüydü, o da götürdü, bana verdi. Aslında ben bilmirdim bahalı yüzüydü. Sizden eşittim. Xumar! Niye bana yalan danışırsan? Bunu anava deseydin oynanırdı. Ama ben inanmıyorum. Niye yalan danışırsan, ha? Kimdi oğlan? Kimdi sen ağlını başından alan, Xumar? Ondan oynursan, Xumar. Bu işin axırı yaxşı kurtarmayacak. Sabahın xeyir kızım. Gel otur. Süfrəni indi yığışdırmışam. Mən indi hazırlayaram. Hara gedirsən? Sən mənlə danışmırsan kızım? Heç birinizlə danışmıram. Bu nə danışıqdır? Kızım biz sənə neynəmişik? Neynəməlisiniz? Bundan artıq neynəməliydiniz? Deyin dünya xumar gəldi ağzına çıxan dedi mənə. Biriniz bir kəlmə demədiniz. Ağzı üstünə şillə vurmadınız. Kızım valla Murat geldi deyə. Murat gelmemişten qabaq ana. Sen de deyirsən ki sus Xumar, keç otağıma elə demirlər ey ana. Ağzı üstünə bir dənə şirləni vurlar qalır orada. Səsini kəsir. Kızım benim ona gücüm çatır. Bax qalan indi düşdü aşağı ondan danışmağa. Bir de çox danıyaram gedər özünə bir şey eləyir. Bacım da neyniyək? Ana mənim elə attı bacım yoxdur. Bu nə geyimdir? Sən hara gedirsən? Gedəcəm həkimə. Müalicəmi başlamalıyam. Həkimə verməyə pulum var. Valla benim bir qəpiyim de yoktu. Hamısı xəstəxanaya getdi, ora bura getdi. Atanda da yoktu heç nə. Ana səndən pul istəyən oldu. Nazim özü pul tapıb. Hardan tapıb Nazim pulu? Tapıb da ana. Kimisə verəcəyi var idi, gedib onu almağa. Ay sənə qurban olum. Nazimin pulu var, kiməsə borç versin. Həm də Nazimin pulu olsa da borç verə. Ana elə belə danışa-danışa Nazimi gözdən salmışsınız da. Yazıq Nazim işləmir, pisdir. İşləyir yenə pisdir. Nə istəyirsiniz Nazimdən? Nə edim Nazim sizə? Mürsad bak sen gelmirsen ha? Sen gedeyni deyiş, ben gelirim. Siz de gelin aynı daşında ha? Sen söz eşitmirsen ha. Dedim gedeyni deyiş. Yaxşı. Alo. Ha nece olacağım? Benim yaxşı olmağım senin haberinden asılıdır. Nece yani yoktu? Ha bu adam buxarlanmadı ki. Yəqin kimsə, əgər bilsən, Səmədə xəbər verib, o adamı tutapıb öldürəcəm. Yəqin xəbər tutub, qaçıb gedib. Gec tez tapacam o alçağı. Öldürməsəm əl çəkməyəcəm onu. Öldürəcəm o alçağı, şərəfsizi. Salam əleyküm. Əleyküm. Danışmadın da mənə bu məsələni. Deyəsən, axtardığın adamı hələ tapmamısan. Bu məsələ mənim ailəmin məsələsidir. Heç kəsə dəxili yoxdur. Bilirəm. Məcbur soruşan deyiləm ki səndən. Məni maraqlandıran başqa məsələdir, Mursa. Muradı deyirsənsə? Yox, Muradı demirəm. Keçən dəfə söhbətimiz yarımçıq qaldı, danışa bilmədik. Nəyi danışmalıydıq, nə məsələdir? Malik məsələsini. Düzünü dinə. Məndən gizli gedib Maliklə görüşmüsən. Narahat olma, heç eləməyəcəm. Birincisi, sən mənə heç nə eləyə bilməzsən.
İkincisi de benim Malik'le hiçbir alakam yoktu. Benim uşak muşakla ne alakam? Şimdi ben deyim. Birincisi dikkatle mene kulak as. İkincisi öğrensem eğer arkamca kuyu kazmısam. Üçüncüsü de sen o kuyuda bastıralım Mürsel. Ben sana karşı pis hareket etmek isteseydim. Şimdi Malik Salih'in meydini çoktan tapmıştı. Herhalde yaşta senden büyüğüm Kumar. Bu hayatı senden yaxşı bilirim. Feride, tez ol gel. Ülker hekime gelir. Ne hekimi? Ülker ayağa durmak olmaz axı. Öz hekimine gelir. Mane olabilmedim. Deyir Nazim gelip aparacak. Sen ona pul verdin. Hansı pulla hekime gelir? Yok, ben ona pul vermedim. Ben de soruştum. Deyir Nazim'in alacağı var. Alacak gelip aparacak bunu. Ne düşmüşsünüz kızın üstüne? Koy hara gedir geçsin de. Ülker, ülker, ülker. Feride biz ne ineceği? Bilmirəm Lətifə, bilmirəm. Bunu ona demeye hazır değilim. Ne olub? Neyi demelisiniz ki? O gün de mənə cevap vermedin. Hardan çıxdı yenə bu söhbət? Nə bilim. Şirkəti mənə verdi, mənə xoşuma gəlməmişdi. Mən sənin yaxşılığı istəmişəm həmişə. Əgər şirkətə bir şey olsa, mən də işsiz qalacağım. Mən bunu istəmirəm. Sən son vaxtlar bizə çox köməkli eləmişsən. Allah köməyin olsun. İndi də mən istədim sənə yaxşılıq eləyəm. Səni qorumaq istəyirəm. Sağ ol. Məni qorumaq lazım deyil. Özün bilərsən. Amma əgər Salihin məsələsində sənin başın ağrısa, mənim də başım ağrıyacaq. Buna görə sənə dedim ki, Pəridən şübhələnirəm. Neçə gündür başın qarışıqda danışa bilmədim sən. Nədir ki? Yenə nə olur? Daha doğrusu söz soruşmaq istəyirəm. Bu hadisə olan gecə biz Salihin cibindən neçə telefon tapmışdıq? Bir telefon. Nədir ki? Sən deyirsən Pəri pis adamdır. Amma biz Pərini buradan uzaqlaşdırmamalıyıq. Bir şey öyrənmişim. Pəri dedi ki, Salihin başqa telefonda olub. Mən də oradan çıxanda içəridə sən tək idin Salihin yanında. Nə demək istəyirsən? Düzündür, Əmürsə. Salihin cibində neçə telefon var idi? Məndən şübhələnirsən. Yəni, mən götürmüşəm telefonu. Demirəm, şübhələnirəm. Öyrənmək istəyirəm. Pəri dedi ki, Salihin başqa telefonda olub. Mən sənə deyirəm ki, dəqiq yoxladım. Bir telefon, bir pasport, bir də pul qabı çıxdı. Vəssalam. Yaxşı, başqa telefon olubsa, Salih servisə gələndə çıxardıb yol atmayıb ki, yəqin üstündə olubdu. Sən hardan bilirsən ki, Pəri düz deyir? Bəlkə səni sınamaq istəyir. Ülker, kızım. İşitirəm. Sən niyə ayağa durmuşsan? Axı sənə dedim qalxmaq olmaz. Sən təhlükəli hamiləlik keçirirsən. İndi göy siz mənə fikirləşirsiniz də? Kızım, o nə deməkdir? Əlbəttə səni fikirləşirik. Siz gedin ancaq xumarı fikirləşin. Gündə bir iş açır başınıza, siz yenə də xumarı fikirləşin, yaxşı? İkiniz də mənim balamsınız. Mən sizi seçmirəm, qızım. Ülker, qızım. Mən xumarla lazım olduğu qədər danışmışam. Onu başa salmışam. Gəlib səndən üzr istəyəcək. Lazım deyil onu üzr istəmək məndən. Məndən uzaq gəlsin, bəsdir. Sən də hara gedirsən? Həkimə gedirəm. Gedirəm uşağı yoxlatdırmağa. Niyə? Ağrım var? Yox, ağrım yoxdur. Çoxdan da getmək istəyirdim, nəsə alınmırdı. İndi birazdan Nazim gələcək, gedəcəm onu. Qızım, qulaq as mənə.
Həkimə getmə. Xala, sən Allah bəsdir də, yenə başlama. Qızım, xalanı eşit. Mən bir dəfə də sizdən görmədim ki, mən bu qapıdan çıxanda mənə xeyir dua verəsiz. Niyə imkan vermişsiz gedəm, hə? Çünki səni fikirləşirik. Lazım deyil mənə fikirləşmək. Əl çəkin məndən, əl çəkin mənim balamdan. Mən demişəm xala, demişəm. Bir də sözü mənə desəz, mən çıxıb gedəcəm bu evdən. Ülkər! Nədir, nədir Ülkər? Əl çəkin məndən. Gedəcəm həkimə. Boş yerə gedirsən. Boş yerə gedirəm? Siz mənim uşağımı istəmirsiniz. Elə bilirsiniz ki, mənim uşağım sizə yük olacaq. Bəsdir! Əl çəkin məndən! Məndən uşağımdan əl çəkin! Nə uşaq uşaq? Yoxdur uşaq! Ola bilməz. Pəri niyə belə şey eləsin ki? Ağıllı ol. Yaxşı-yaxşı fikirləş. Əgər onun ikinci telefon olsaydı, biz bilərdik. Diqqətli ol, o səni aldadır. Əsas odur ki, danışığını eşitdim. Kimləsə danışırdı, dedi ki, hər şey planlamışam. Amma Samir bunu bilsə, mən bu evdə qala bilməyəcəm. Yalan deyirsən. Onu qısqandığına görə ona şər atırsan. Samir, sən nənə? Deyirəm, inanma o qıza. Başqa yerdə sənin beyniyi doldurur, deyir ki, güya mən Maliklə əlbirəm. Yalan deyir, inanma, o səni aldadır, diqqətli ol. Bilmirəm, Mürsəl. Beynimdə o qədər suallar var ki. Ged o sualları, o pəridir, nədir ona ver. Gözləri aç, Samir. O qız səni aldadır. Diqqətli ol. Başımıza bir oyun açacaq o. O belə şey eləməz axı. Yəni, burada təkdir, heç kim yoxdur. Hə, nə bilirsən eləməz. Mürsənlə Malik bir-birini tanıyırdılar. Hə, tanıyırlar. Malik tez-tez gəlib gedir içərisə. Niyə soruşsan ki? Heç. Fikirləşirəm ki, durduğum yerdə birdən-birə Mürsəl niyə mənə şər atsın? Marağı yoxdursa, bilmir ki, mən şirkətin rəhbəriyəm, istədiyim vaxt onu işdən qova bilərəm. Yaxşı, Musa, gedirəm mən. Bugün mənə soruşan olsa olmayacaq. Get, narahat olma. Hayır, Samir hara getdi? Ə, sənə nə var, hara getdi? İşi var idi, çıxdı, getdi. Sən niyə paltarı dəyişmədin? Əynimi, içəri dolu adamdır. İndi bir stəkən çay içim, gedib dəyişəcəm. Ə, tez ol, işimiz çoxdur. Gəlirəm. Buna bax, ey. Pul verməyin dərdindən çıxdan adam. İndi mən ölkərə nə deyəcəm? Yekə-yekə danışıram, hazırlaş gedəyək ki, mən. Gel, çayımız. Mən neynədim? Məni məcbur elədim, Allah məni öldürsün. Allah öldürsün məni. Ülkər, qızım. O gecə çox bərk həyəcanlandım, əsəbləşdim. Həkimlər nə qədər elədilər, uşağı saxlaya bilmədilər. Biz gözləmirdik. Bu çox pis oldu, qızım. Yalan deyirsən, ha? Yalvarım, qurbanım, demək yalan deyirəm. Qızım Ülkər. Ülkər. Anı mən balam, deyirədiniz mən balamı. Anam olsun, anam olsun. Necə deyirdiniz mən balamı? Sakit ol, qızım. Öldürdünüz mənim balamı. Biz çox çalışdıq, amma belə anındı. Sizin vicdanınız yoxdur. Aldınız mənə, bala mənimlə, Allah! Mən necə yaşayacam balamsız, ay Allah! Kızım, kızım, belə nə var? Ülkər! Sən elədin
hamısını istəmirdim mənim balamı. Sən öldürdün mənim balamı. Sakit ol kızım. Kendisim sakit ol. Vicdansız da necə qıydınız mənim balamı? Pəri, buyur. Çox sağ ol, hoş olsun. Dağışda dünən də səndən üzr istəyə bilmədim. Üzr istəməyə heç bir ehtiyac yoxdur. Mən Arzunu yaxşı tanıyıram. Neçə ildir bir evdə yaşayırıq. Amma söz-söhbət mənə görə oldu. Heç sənlik deyib, narahat olma. Bu Arzunun xasiyyətidir. Lap sən olmasaydın, başqa biri olsaydı, lap heç kim olmasaydı da. O mütləq bir bəhanə tapıb dava eləməlidir. Sən çox yaxşı qızsan. Sağ ol. Bəs sən bu Arzuya necə dözmüsən? Atama görə. Atam olmasaydı, bəlkə də heç vaxt dözməzdim. Bilirsən, mən bu illər ərzində həmişə Arzunu başa düşməyə çalışmışam. Dəstək olmuşam, nə olsa da onun tərəfini saxlamışam. Başa düşmə, Arzu ilə heç danışmaq da olmur. Mən bilmirəm sənin kimi qız onun yanında necə yaşayır. İnəmişəm, satımı görə eləmişəm. Hə, ev demişkən, əşyalarımı yığmışam. Niyə? Bugündən öz otağına köçə bilərsin. Yox, narahat olma. Sən rahat mənim otağımda istədiyin qədər qala bilərsən. Valla, əvvəldən qaydacağını bilsəydim, heç o otaqda qalmazdım. Kaş heç getməyəydim. Niyə? Yanına ki, demək istəyirəm ki, otaqlar çoxdur. Mən bir otaqda qalaram, sən rahatına bax. Deyirəm, kəş Arzu da sənin kimi olaydı. Ürkər qızım, sakit ol. Qurban olum, sakit ol. Əl çəkin məndən! Sən elədin hamısını, sən elədin mən, balamı sən öldürdün! Qızım, Allah üsyan eləmə qızım, sakit ol. Əl vurma mənə! Siz günahkarsınız, hamısını siz eləmişsiniz. Qızım. Qulaq az, sən çox pis vəziyyətdə idin, mən həkimlə danışdım. İstəmirdim düzü bu uşağın olmanı, amma sən gözüm qabağına gəldin. Yalvardım həkimə ki, uşağı saxlasın, amma mümkün olmadı qızım. Sizin vicdanınız yoxdur, hamısını siz eləmsiniz. Mənim balamı siz öldürmüsünüz. Hə, siz öldürmüsünüz. Nifrət eləyirəm, sizin kimsə də nifrət eləyirəm mən. Qızım, sən düz danışmırsan. Sən çox bərk əsəbləşmişdin. Sən... Baharın yanına getdin, onunla dalaşdın, bax onda. Ülkər, bəsdir. Susmayacağım. Hamısını sən eləmişsən. Nazim sənə görə bıçaqlanıb. Murad sənə görə tutulub. Bahar, bir də sənin ayağın bizim evimizə dəyməsin. Eşitdin? Ülkər. Balam Bahar öldürdü. Öldürəcəm ana, mən onu öldürəcəm. Sakit ol, kızım, sakit ol. Öldürəcəm. Kızım, sən çox əsəbləşmişdin. Mən sənə dedim, ora getmə. Getdim Baharla dalaşdın, amma Baharın günahı yox idi. Mən Baharı öldürəcəm hala, öldürəcəm. Siz də günahkarsınız, siz də günahkarsınız. Öldürəcəm mən Baharı. Ülkər! Ara gedirsən. Ülkər! Ülkər! Getmə Baharın yanına. Xumar! Ülkər! Xumar! Ülkər. O ifritənin yeri haradadır, hə? Ülkər. Hansı ifritən, nə danışırsın? Bahar, sən Baharın evini bilirsən. Ülkər, nə inirsən Baharı, lazım deyil. Baharın evinin yeri haradadır, qız.
Xumar, Bahar ne vardadır? Kər kızım, bəsdir, özümə gəl. Hala bir dəqiqə. Eşitmirsən mən, ay kız. Mən bilmirəm. Xumar, bilirsən. Dedim ki, bilmirəm. Demirsən ki. Yaxşı demə. Gedim atıma ne inəmsə, ne inəməmsə, hamısını bir-bir deyəcəm. Eşitdi məni, deyəcəm hamısını. Kər kızım, sakit ol, xayiş edirəm, özümə gəl. Hala bir dəqiqə. Demirsən? Yaxşı. Ülkər. Fəridə, Murad çağır, Murad sən gələ. Alo. Murad oğlum, hardasan? Xala, nə olub? Ülkər uşaq məsələsini öyrəndi. Gedir Baharın üstünə. Deyir, hər şey o eləyib. Başı xarabdır onun. Bahar neynəsin ona? Özü də ki, Ülkər hardan tanıyır Baharın evini? Nə bilim, düşüb xumarın üstünə. Ondan öyrənməyə çalışır. Öldürəcəm o qismət. Ülkər, dayan, kızım. Hara gəl. Ətəşim mən, mən. Qurban olum sənə. Ülkər, kızım, eləmə, ayıbdır. Ayıb deyin. Ülkər, getmə! Əl çək, hala, əl çək məndən! Xumar, sən neynədin, hə? Neynədin? Alo, xala! Ay xala, hara gedir Ülkər? Bizi biyabır eləmə. Əl çəkin məndən! Əl çəkin! Murad oğlum, mani ola bilmədik. Xala, başı xarabdır bu qızın. Məni biyabır eləməyin. Qoyma o qız çıxsın evdən. Alo, xala! Of, Ülker, of! Bahar. Düzü Samir'in beni eləyəcəyi hiç aklıma da gelmezdi. Yadıma düşür, dəhşətə gəlirəm. Təsəvvür elə, eğer nişan günü təsadüfən Samir'in dediklerini eşitməsəydim, sonra da Malik mənə her şeyi danışmasaydı. İndi Allah bilir. Allah bilir, bədbəxt bir evliliyim var idi. Bəs sən Samirlə danışdın? Yəni, bəlkə Malik düz demir. Mən ona inanıram. Daha doğrusu, Samirin bir işə eləyəcəyinə inanıram. O məni heç vaxt istəmədi. Heç vaxt. Onun üçün həmişə avtoservisim məndən də, ailəsindən də, hamudan, hər şeydən daha dəyərli olub. Avtoservisi üçün canından da keçərdi. Bağışda sənin də bütün söz-söhbətlərimdən yordum. Yox, xoşdur. Heç olmasa biraz dərdləşdik. Yaxşı oldu. Ay da. Bunlar indi Bahar gələ getdilər. Birdən gedib soruşar Arzudan ki, telefonu sən vermişsən, mən neyini yaram? Ay, öldürərlər məni. Bəkə otağına qoyub telefonumu, gedin baxın. İfritə zəhləm getmiş. Deyirəm, inanma o qıza. Başqa yerdə sənin beyniyi doldurur, deyir ki, güya mən Maliklə əlbirəm. Yalan deyir, inanma, o səni aldadır, diqqətli ol. Bilmirəm, Mürsə, beynimdə o qədər suallar var ki. Ged o sualları, o pəridir, nədir, ona ver. Gözləri aç, Samir. O qız səni aldadır, diqqətli ol. Başımıza bir oyun açacaq ol. Mən neynirəm? Mürsəlin bir sözüyle gedim kızlarına sor. Of! Ne kadar burada yoktular. Görüm telefonu ara koy. İfritə. Alo.
telefon lazım değildi, bu da telefon. Deyin görüm. Kodu neçeydi bunun? Sen? Necəsən? Nə var, nə yox? Kumar? Axır ki zəng eləyə bildin. Haralardasan ay qız? Sən məni buraxdı, görüm sən haradasan. Mən şirkətdəyim, elə indi gəldim. Nə olub, səsin bir təhər gəlir. Bizimkilər sizə gəlirlər, yaxşı ki evdən çıxmısan. Nə? Sizinkilər kimdir? Bizə niyə gəlirlər? Ay qız, düzənməli danış görüm, nə olub? Ay qız, bizimkilər də, anam, xalam, bacım, nəslim, köküm, hamısı yığışıb sizə gəlirlər. Aa, nə danışırsan? İndi bizə gəlirlər? Hə də, mən nə deyirəm bayaqdan? Xalam Murada da zəng elədi, deyəsən o da gəlir. Yaxşı, gözləm, mən bir dənə Baharla danışam. Yo, yo, Bahara heç nə demə, qoy o bilməsin. Dəlisən sən, necə bilməsinlər? Gözdə görüm. Telefonu niyə bağladı? Nə tez qayıtdın? Yaxşısan? Pəri, danışa bilərik. Sən amma düzündünə. Buyur. Mən niyə yalan danışım ki? Xəyalı tapmaqda kim ki? Yaddaş zəifliyi və unutqanlığa qarşı təbii preparat Nerokartinin və Beta çaylarının sponsorluğu ilə o gecə serialı bitdi.